7 kənd yaşayış masinin fasiləsi olan iş məhsulu ilə təmin edirik. Əlbəttə qış ortalıqlarına 6-7 ay müddətində biz onların suyun tələbatını ödəyirik. Amma yerdə qalan idimməyən yay fəsli, yaz fəsli, payız fəslində həmən suyu biz ətrafda yaşayan 7 kənd sakinlərinin daimi iş məhsulu ilə təminatını ödəyirik. Mənası əlbəttə bu xətt boyu 539 ədəd hidrotexnik qurğular xətt boyu yerləşdirilmişdir ki, bunlar mənasənin fəaliyyətinə əsas xidmət göstərir. Ərazidə ceyranların suya olan tələbatını ödəmək üçün, hansı ki, burada ceyranların buraxılması təmir olunub. Yəni, bu ərazidə də ceyranlar var. Bunların da içməyə suya olan tələbatı tərəfimizdən təmir olunub. ...43 ildir burada qoyunçuluq təsərrüfatı ilə məşğul oluram. Qoyun quzu becəririk. Suya gəlmişik, indi hal-hazırda qoyun quzunu suya suvarmağa gəlmişik. Bizə vaxtı-vaxtında su verirlər. Bütün burada gördüyünüz canlı hamısı bu suyla qidalanırlar.